Kanal 13-ə danışan Nigar Şirvanlı övladının sağlamlığı uğrunda təkbaşına mübarizə aparır. İrfanın xəstəliyini tez-tez Nigarın üzünə vuran həyat yoldaşı barədə danışarkən deyir ki, elə atanın olmasından olmaması daha yaxşıdır. Heç övladına çatacaq alimenti də vaxtında vermir. İrfan Mustafayev 7 aylıq doğulub, 6 aylığında məlum olub ki, sağ gözünün arxasında bədxasiyyəli şiş var. Anası deyir ki, əməliyyat edib gözünü götürüblər. Balaca İrfanın başqa xəstəlikləri də var. Göz atrofiyasından əziyyət çəkən uşağın damarları quruyur. Anasının sözlərinə görə, bu xəstəliyin Azərbaycanda müalicəsi yoxdur. Odur ki, övladının ölkədən kənarda müalicə və əməliyyat olunması üçün imkanlı şəxslərdən ona kömək etməsini xahiş edir. Anadan olandan bu yarımçıqda olubdu, 7 aylıq doğulubdu anadan olandan. 4 aylığından bu uşaq ilə həkimlərdədir. 6 aylığında da gözünün qarası ağırmağa başladı. Biz gətirdik Zərifə Əliyev adına göz klinikasına, orada dedilər ki, gözün arxa tərəfində şiş var, bədxəssəli şiş. Təcili götürülməlidir. Həkimin Ruhangiz xanım olub həmin klinikada. Gözü götürüləndən sonra təmiz götürüldü də göz, yəni yoxdur gördüyünüz kimi. Dedilər ki, gözündə xərçəng var yoxsa? Hə, xərçəng var. Biz yəni analizin cavablarını da Türk, o, Bakıya gələn Türk həkimi var idi, ona da göstərdik. Hələ əməliyyat olmamışdan qabaq. Bunların kağızını da, yəni nə xəstəlik kağızları var, hamısını göstərdik. Onlar da eyni diaqnoz dedilər. Sonra biz apardıq İrana, İrfanı, atamla. Orada da eyni diaqnoz dedilər ki, həqiqətən də xərçəng şişdir də bu. Yəni bəd olduğunu, xoş olduğunu o şiş çıxandan sonra bizə yəni məlumat verildi. Amma yəni xərçəng olduğu dedilər. Sonra gətirdik bura, burada əməliyyat olundu. 2011-ci ildə oğlum əməliyyat oldu. Həmin klinikada. Bəs əməliyyatdan sonra hansısa bir xəstəxanada yatdığını yoxsa? Əməliyyatdan sonra elə həmin klinikada müalicə aldı, yox. Yəni 3 gün qaldı da orada əməliyyatda. Ondan sonra da elə həmin klinikada müalicə alıbdı. Sonra ikinci xəstəliyi də var, atrofiya, göz sinirinin atrofiyası. O da göz damarının quruması deməkdir. Yəni, müalicə olmasa həkim deyir ki, kör ola bilər. İlfanın gözünün mərkəzi tutulub, qalıb kənarları, o da az miqdarda görür. Yəni, bir gözü artıq yoxdur, bir gözü də yoxdur, bir gözü yoxdur, sağ gözü götürülübdür xərçəngdən. O biri gözündə də quruma gedir, damar quruması. İndi bunu həkimlər mənlə yaxşı bilər, göz sinirinin atrofiyası, çox pis xəstəlikdir. Yəni, bunun qabağı körləşməyə doğru gedir. Artıq o xəstəlik İlfanda var. Onu aradan götürmək təmiz mümkün deyil. Prosto onu həkim deyir ki, dayandırmaq lazımdır ki, körləşməyə doğru getməsin o xəstəlik. Qaldı ki, xərçəng xəstəliyinə düzdür, hələ o xəstəlikdən bir əsar əlamət hələ ki yoxdur. Nə təhər yoxdur, yəni retinoblastoma verməyibdir. Retinoblastoma o da elə bir şeydir ki, yəni bədənin hansısa özündə təzdən yaranmayıb o xəstəlik. Amma yaranma ehtimalı var, çünki bəddir bu xəstəlik. Bədxəssəli şişdir. Azərbaycanda bunun müalicəsi var mı, yoxsa? Azərbaycanda, valla, müalicəsi ayağına görə yoxdur. Yəni, ancaq burada masaj idman oluna bilər. Amma bir dəfənin müalicəsi var. Xaricdə var onun müalicəsi. Polşada var, Türkiyədə var. Yəni, imkanımız olsa, bu saat onun yeriməyinə görə, yəni, həkimlər ümid verir də, qarantiya verir. Tədris terapevtik klinika var. Orada İsa həkim bu uşağın elə həkimidir. Yəni, o həkim baxır bu uşağa, yəni həkim, o həkim də deyir ki, bu uşaq uzun müddətdir müalicə olunsa, bu uşaq heç uzun müddətdir yox, yəni ay ərzində bu uşaq müalicə alsa tez-tez. Biz yəni gecikdiririk də, bir dəfə eləyəndə imkanımız olmur, bir dəfə eləmirik. Amma bu tez-tez dalğada müalicə olunsa, bu uşağın həm yeriməsinə də, həm görməsinə də, həm də o biri xəstəliyinə də yəni var da, ümid var, şansı çoxdur. Uşağın gözü götürülən vaxtı mən zəng elədim ata kimi ki, onun da bir ata kimi ixtiyarı var yanında olsun, bir dayaq olsun. Amma olmadı, nə telefonumu açdı, nə zəngimi açdı, nə uşağına maraqlandı, nə indi alimentin doğru düzgün göndərir, bir ay göndərir, beş ay göndərmir. Bax belə, elə bir atadansa heç olmamağı vallahi yaxşıdır. Yəni kömək eləmir? Yox, eləmir. Nə bilim, imkanlı şəxslərə yazmışam, hətta belə
Hələ bir şey yoxdur. Yəni bu Heydərliyev fonda yazmışam, hə, yazmışam. Nə neçə müddətdə orada yazdınız? 2 aydır ki yazmışam. Amma mən deyirlər ki, getsən daha yaxşı olar ora. Valla mən nə bilim. Bu uşağına görə heç yana çıxa bilmirəm o qədər də. Bütün hamıya da, bütün Azərbaycan xalqına, hamıdan mənim uşağıma kömək istəyirəm. Bircəcə uşağım var mənim, atası da xəstəliyinə görə atam. Yəni, qalıb mənim ümidimə, bizim ümidimizə, daha doğrusu anamın, atamın. Mən də onlara yük olmuşam, mən də istəyirəm ki, mənim də balam ayağa qalxsın, mənim də arxam da ayağımdır, mənim bu uşaq hər şeyimdir. Mənim mübarizəm nədir? Mənim mübarizəm odur ki, mənim balam yaşasın, mənim yanımda olsun. Məsələn, mənim bugün sabahçı döydüm, haqqımı köyün, Azərbaycan deyəndə.